Salam dostlar, kanalımıza xoş gəlmisiniz. Uzun bir müddətdən sonra axırki kanalımız üçün video çəkməyə qərar verdik və bu müddət ərzində bir çox hadisə baş verdi. Onlardan biri də bizim İstanbuldan icahə girməyimiz idi. Və istəyirik ki, İstanbuldan icahə olanlar üçün ə, təcrübələrimizi bölüşək və hansı sənədlər lazımdır, nə etmək lazımdır, hansı proseslərdən keçmək lazımdır? Bu videoda on haqqında sizə məlumat verəyik. Salam dostlar, ə, xoş gördüyünüz niyət lazım olan şeylər idi. İndi mən sənədləri deyəcəm, hansı sənədlər lazımdır. Deməli, ilk öncə ərzə lazımdır. Hər iki tərəf də səfirliyə gedib orada ərzə yazır. Sonra pasport və şəxsiyyət vəsiqələrinin əsli və surəti lazımdır. Notar təsdiqi ehtiyacı yoxdur. Oturma izni lazımdır hər şəxsin. Yabancıdırsa oturma izni, türk vətəndaşıdırsa vəsiqəsi lazımdır. Hər bir şəxs subayına haqqında arayış təqdim etməlidir. Bu arayış səfirlik özü də alır, təxminən 3 aya gəlir. Səfirlik hesabına alındı 10 dollardır qiyməti. Amma bunu Azərbaycanda almaq üçün Sahil metrosu tərəfdə notarius var, o verir bu arayışı. Onlar təxminən 170 manata verirlər. Yəni müqayisə ediləcək dərəcədə deyil, 10 dollar 170 manat, amma Bakıdan 15 günə çıxır bu sənəd. Burada 3 aya, bəlkə 4 aya da çəkə bilər. Məlum deyil onun vaxtı. Sonra hər bir şəxsin tibbi araş lazımdır. E, tibbi araş dövlət xəstəxanalarından almaq olur. E, Təxminən 50 TL-dir adam başı. Sonra 20 dollar dövlət rüsumu var. Bunu da səfliyə gedəndə sizə IBAN nömrəsi verəcəklər. 1-2 küçə aralığda bank var. O bankdan ödəniş eləyə bilərsiniz. E, bir də evli olub boşanmışlar üçün isə nikahın pozulmasına dair şəhadətnamə lazımdır. Məsələn, daha öncə evli olmuş insanlar üçün ya da ərin ölüm şəhadtnaməsi və yaxud da varsa məhkəmənin nikahın pozulmasına dair şahidətnaməsi lazımdır. Bu sənədlərin hamısını yığdıqdan sonra bir dənə 20 dollar rüsum və sağlamlıq araışı olması olar. Bunları yığıb səfirlikə gedirsiniz. Səfirlik isə IBAN nömrəsi verir. Ödənişi edirsiniz banka. Ondan sonra 1 ay sonra ya tam 30 gün sonra gün verir səfirlik sizə. Bu gün arzısında da rahat şəkildə jetib sağlamlıq haqqında arayışını ala bilərsiniz. Arayış təxminən bir günə çıxır arayış. Ailə həkimində verir o arayışları. Və nikah günü arayışla bərabər sağlamlıq haqqında arayışla bərabər gedirsiniz. Orda nikahınızı kəsirlər. Və dostlar, sizləm bir şey də bölüşmək istəyirəm. Ya günə bizim sənətlərimiz itdi. <laughs> Və dostlar, sizləm bir şey də bölüşmək istəyirik. E, Necə həttdiyimiz vaxt artıq nincah, e, bağlamaq üzrə olduğumuz vaxt, bizim sənədlərimizi tapa bilmədilər və itdiyini dedilər. Və biz e, təxminən günorta saatlarında getmişdik, hardasa 12:00-1 e, vaxt aralığında və saat 6:ya qədər düz sənəd axtarışı davam elədi. Və saat 6:da artıq bütün işçilər evə gedəndə sənədlərimiz tapıldı. Və ondan sonra biz niğah bağlayıb birdik. Həmen vaxtı nə fotosessiyamız alındı, nə başqa bir planlarımız həyata keçdi. Amma yaxşı, sənədlərimiz təqilədi və biz niğahımızı bağlaya bildik. Bu videonu biz çoxdan çəkmək istəyirdik, dostlar, amma bu günə, yəni 14 fevralda təsadüf etdi. Və arzu edirik ki, bütün qurban ailələrin bu növrəsi sevgidən olsun. Mən təbrik edirəm hər kəsi. Növbəti videolarda görüşərik. Hələlik.